Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Kanal 13-ün efirində sizin həkim verilişidir. Bugün bizim qonağımız Uğur İnkişaf Mərkəzinin psixoloqu Nərgiz Qaravəliyevadır. Xoş gəlmişsiniz Nərgiz xanım. Bugün biz Nərgiz xanımla son zamanlar ölkədə geniş vüsət almış intihar hadisələrindən bəhs edəcəyik. Başlayaq Nərgiz xanım söhbətimizə. İlk öncə xahiş edirəm, aydınlıq gətirəsiniz. Ümumiyyətlə, intihar sözünün mənası nədir? İntihar sözünün mənasına bir çox nəzəriyyələr baxımından, belə deyim, bir çox filozoflar, bir çox nəzəriyyə banisləri təriflər vermişdir. Amma təəssüflər olsun ki, bu təriflərin heç biri intihar sözünü sözün əsl mənasında, belə deyim, açıqlamır, izah etmir. Mən onlardan bir neçəsini sizə söyləmək istəyirəm. Bunlardan biri intihar eqoizmin məhsuludur. Amma bu belə deyildir. Biz vətən yolunda, ideologiya yolunda öz canına qəsd edən insanlarda görmüşük. Digər tərif isə intihar insanın özünü öldürməsidir, öz canına qıymasıdır. Bu aspektdən də baxanda, məsələn, birbaşa olmasa da siqaret çəkmək, narkotik vasitələrdən istifadə etmək, zərərli vərdişlər də dolayı yollarla insanın özü özünə belə deyim, öldürmə üsuludur. Amma belə deyim, intiharı ən yaxşı açıqlayan bir tərif sosial və emosional problemlər ucbatından insanın özü özünü öldürmə cəhdidir. Şüurlu və ya şüursuz şəkildə özünə qəsd etməsi. Şüursuz deyil, şüurlu şəkildə və intiharda belə bir şey var ki, intihar edən şəxsin psixi vəziyyəti normal olmalıdır. Yəni, psixi vəziyyəti normal olmayan psixozlar, ruhi əsəbi xəstələrin öz canına qıyması intihar sayılmır. İntihar sayılmır. Bəli. Son zamanlar bilirsiniz də, ölkədə ən çox da az yaşlı, yeni yetmə yaşında olan insanlar intihara meyillidirlər və hətta bunu edirlər də. Və deyərdim, bu hərəkət onlarda uğurlu alınır. İmtahandan kəsilərə gözünə qəsd edənlər və yaxud da ki, ailəsinin imkanı yoxdur ki, onu müalicə elətdirsin və belə bir hətta məktub yazır ki, mən sizə yük olmaq istəmirəm, özünə qəsd edirlər. Yəni, bunun səbəbi nədir? Sosial problemlərdir, yoxsa sadəcə olaraq insanın keçirdiyi mənəvi duyğular, emosional olması, tam olaraq səbəb nədir insanların bu hərəkət etməsinə? Belə deyim, intiharın səbəblərini anlamaq üçün intiharın bir çox kateqoriyaları vardır. Bu kateqoriyalara da ilk öncə nəzər yetirmək lazımdır. Bu hansı kateqoriyalardır? Məsələn, intihar düşüncəsi. Bu, birinci kateqoriya budur. İntihar düşüncəsi ruhu sağlamlığı yerində olan bütün insanların həyatı boyunca, belə deyim, ağlından keçirdiyi düşüncələrdir. Yəni, bu patolojik bir hal deyildir. Yəni, belə deyim, insan həmişə doğumdan öncəki, ölümdən sonraki həyatı onun üçün çox maraqlı olmuşdur. Yəni, belə deyə bilərik, bütün insanların hamısı həyatı boyunca bir-iki dəfə olsa bu düşüncəni ağlından keçirir. Yəni, intihar etməyi. Bəli. İkinci, belə deyim, intiharla təhdid. Şantaj kateqoriyasıdır. Bu insanlar həmişə belə deyim, baxın, özümü öldürəcəm, görün mənim yoxluğumda nəyəcəksiniz? Bu, ən çox uşaqlarda, yeni yetmələrdə görünür. Bu, sanki diqqət çəkmək məqsədilə. Bəli, diqqət çəkmək məqsədilə. Burada valideynlərin günahı yoxdur. Təbii ki, burada valideynlərin də belə deyim, günahı var. Bunu da gələcək belə deyim, dəqiqələrdə açacağım ki, hansı mövzuda valideynlər səhv edir. Bir də, belə deyim, intihara cəhd. Bu intihara cəhd ən çox diqqət çəkmək məqsədi ilə bu sənət aləmində, məsələn, məşhur aktyorlar, məşhur müğənnilər, məşhur yazıçılar, belə deyim, artıq xalqın onları əvvəlki kimi marağının qalmadığını görəndə bu yolla bir növ marağı öz üzərlərinə çəkməyə çalışırlar. Əvvəlcədən, belə deyim, xəbər verirlər ki, mən bəs zəng vurub dostlarına deyirlər ki, bəs mən intihar edəcəm, səninlə vidalaşıram. Bu bir növ bu mesajı vermək istəyir. Mən intihar eləməyə cəhd edirəm, amma intihar eləmək istəmirəm. Gəlin, məni xilas edin.
edin. Sonra bu xəbəri belə deyim, media yolu ilə yayır. Bu da insanlara daha maraqlı gəlir. Onunla yenidən maraqlanırlar. Bir də var ki, intihara cəhd edib, amma uğursuz olmaq. Bu kateqoriyada olan insanlar həqiqətən intiharı ciddi-ciddi düşünürlər, amma onların seçdikləri intihar üsulları yanlış olduğu üçün uğursuz olur bu cəhdləri. Bir də var, əsl intiharcılar, bu qrupda, bu kateqoriyada olan insanlar daha çox yetkin və yaşlılıq dönəmində olan insanlardır. Bəli, belə bir məlumat oxumuşdum ki, deyir, yeni yetmələrin 80% intihara cəhd edir. Bəli. Ancaq yaşlı insanlar intihar edir. Edir, bəli. Və onların, belə deyim, intihar cəhdi 100% uğurlu olur. Yəni, özünü öldürmək istəyirsə, öldürür. Başqa heç bir şey ona mane olmur. Aydındır. Belə deyək də, Nərgiz xanım, intihardan qorunmaq üçün nə etmək lazımdır? Yəni, insan intihara cəhd edir, bunu düşünür, planlaşdırır, özümü necə öldürəcəm. Ancaq inanmıram ki, insanın içində az da olsa, deməli, o yaşam hissi, yaşamaq hissi olmasın. Nə qədər cəhd eləsən də, amma yaşamaq istəyirsən. Bunu necə insanlar özü-özündə oyada bilər ki, bəlkə intihar etməyim, yaşayayım, çıxış yolu var, bəlkə hər hansı bir problemdən intihar etməmək üçün ayaqda durmağım üçün nəsə bir səbəb olsun da, belə deyək, yəni necə qoruna bilər, insan özü-özünü necə qoruya bilər? Çox doğru bir şəkildə qeyd etdiniz ki, intihar, belə deyim, ən son çarədir. İntihara cəhd edən insanlar daim son ana kimi ölümlə yaşamaq arasında get-gəldə olur. Yəni, belə deyim, bundan qorunmaq, bunu anlamaq üçün mənə görə insanın, belə deyim, psixososial dövrlərini, uşaqlıqdan yaşlılığa qədər insanın az çox inkişaf dövrlərini bilib, yaşadıqlarını bilib və onun verdiyi, onun etdiyi hərəkətlərə, davranışlara baxaraq bunu fərq etmək olar. Məsələn, gəlin başlayaq elə uşaqlıq dönəmindən danışaq. İnsan ölümü, belə deyim, 9-10 yaşlarında dərk edir. 9-10 yaşlarında uşaqlar artıq dərk edir ki, ölüm geri qayıdışı olmayan bir şeydir. Və belə deyim, 10 yaşından aşağı ölüm intihar halları elə də qeydə alınmır. Ən çox 9-10 yaşlarında. Bu da necə olur üzə çıxır, özünü göstərir. Məsələn, 9-10 yaşında uşaq boşanma hallarının, belə deyim, gündəmdə olan ailələrdə. Sevgi, qayğı, belə deyim, əskik olan, şiddət olan ailələrdə uşağın diqqət çəkmək üçün. Baxın, mən özümü məhv edəcəm. Onda görün, mənim yoxluğumda nə edəcəksiniz? Uşaq eşidir ki, ana-ata boşanma ərəfəsindədir. Bu zaman onları bir araya gətirmək üçün onları təhdid eləyir bir növ, şantaj eləyir. Və çox vaxt da bu uğurlu olur, alınır, bəli. Məhz uşağın bu şantajlarından, özünü ölümlə təhdidlərindən qorxan ailələr yenidən birləşirlər. Bir də bu yaşda, 9-10 yaşından yuxarı uşaqlarda ana-atadan ikisindən birinin ölümü ilə uşaq intihar düşünür. O da niyə? Ölmüş anasına, atasına qovuşmaq üçün. O elə düşünür ki, öləndən sonra bunda biraz təbii ki, inancılar, dini inancılar da rolu oynayır. Yəni, ölümdən sonraki həyat, özümü öldürəcəm və sevdiyim insana, anama ya da atama qovuşacam. Aha, yeniyetməliyə gələndə artıq bu, belə deyim, dəyişir. Yeniyetməlik dövrünə bir nəzər salaq, qısa bir. Yeniyetməlik elə bir dövrdür ki, insan həyatının kritik keçid dönəmidir. Kritik keçid dönəmlərindən bir qısaca danışım. 2 yaş krizini nəzərə almasaq, yəni 2 yaş krizi də körpəlikdən, çağalıqdan uşaqlığa keçid dönəmidir. Yeniyetməlik də uşaqlıqdan gəncliyə keçid dönəmidir. Bu dönəmdə bir çox fiziolojik dəyişikliklər baş verir. Bəli, bəli, dəyişikliklər baş verir. Bədənin stres balansı pozulur. Yeniyetmə özündə, belə deyim, baş verən dəyişikliklərə adaptasiya olmaqda çətinlik çəkir, öz kimlik arayışında olur. Mən kiməm? Mənim bu dünyada olmaq məqsədim nədir? Daim bunları fikirləşir. Bununla bərabər cinsi kimlik, sosial kimlik və mən bir iş sahibi olmalıyam. Mən hansı işi seçməliyəm, hansı məsləkdə uğurlu
uğurlu ola bilərəm. Bu qatma qarışıqlıq, xaos içində olan yeniyetmə bir özünüz düşünün, daim aqressiv olur və ana-atadan ayrılıb sərbəst olmağı da istəyir. Bu zaman ana-ata ilə, ana-ata bunu çox vaxt başa düşmür, arada belə deyim, çatışmalar yaranır. Bu çatışmalarda yarananda ana-ata ona belə deyim, günahlandırır, sərt danışır. Bu sərt danışmaq da belə deyim, gərginliyi daha da artırır. Gərginliyi artırır, bəli. Məsələn, çox adi bir nümunə göstərəcəm. Mən özüm də o dövrdən keçmişəm, hamımız keçmişik. Məsələn, o dövrdə məni ən qıcıq eləyən mənim otağıma icazəsiz qapını döymədən daxil olmaq idi. Və mən bunu anama dedim, anam başa düşdü, mənim istəyimi belə deyim, yerinə yetirdi. Amma mən ətrafımda, dostlarımda görürdüm ki, elə başqa cür reaksiya verən valideynlər də var idi. Məsələn, sən kimsən ki, bu ev mənim evimdir, bu evdə istədiyim otağa, istədiyim şəkildə belə deyim, daxil ola bilər. Bu da təbii ki, qıcıq oyadır, o depressiya yaradır. Depressiya, belə deyim, depressiya düşən, depressiv hisslər hiss eləyən yeniyetmə də bəzən çıxış yolunu ya evdən qaçmaqda, ya da özünə qəsddə intiharda görür. Aydındır. Amma son dönəmlər məhz Azərbaycanda deyim də, insanlar daha çox sosial vəziyyətlərin pis olması səbəbi ilə özlərini öldürürlər. Məsələn, kredit götürüb ödəyə bilməyib, özünə od vurub öldürən və yaxud da ki, hündür mərtəbəli binanın üstündən özünü atan. Yəni, bu cür insanlara nə məsləhət görərdiniz? Aha, bir də bunu xüsusən qeyd etmək istəyirəm. Doğru düzgün qeyd etdiniz ki, bu yetkin insanlarda daha çox görülür. İş sahibi, ailə sahibi. Bunlarda ilk öncə problemin, belə deyim, səbəbindən danışım. Yetkin insanlarda... Yetkinlik dövrü ümumiyyətlə intihar hadisələrinin ən durğun, ən az olduğu dövrdür. Amma heç də rast gəlinməyən durum deyil. Ən çox rast gəlinir, məsələn, boşanmış, yetkinlik çağında boşanmış, dul ya da belə deyim, subay olan. Bu da nədən qaynaqlanır? Bu dönəmlərdə insanın, belə deyim, inkişaf dövrü sosial bağların, belə ailə bağlarının, emosional bağların vacib olduğu, məhz ayaqda durmaq üçün vacib olduğu şeydir, faktorlardır. Bunlar əski yolanda, belə deyim, yetkin insan özünü yalnız hiss edir. Aha, məsələn, indi az öncə danışdıq işlərindən atılmaq, işlərini itirmək. İnsan bir burada onu intihara sürükləyən işindən atılmaq deyil. Burada, məsələn, insan bir vəziyyətdən digər vəziyyətə keçərkən ilk öncə şok yaşayır. Şokdan sonra vəziyyəti rədd etmək olur. Rədd etməkdən sonra qəbullənib adaptasiya dönəmi olur. Bu adaptasiya prosesini uğursuz keçirənlər intihara yönəlir. Adaptasiya prosesini necə uğurlu keçmək olar? Dediyim kimi, sağlam ailə bağları, emosional bağlar, anlayışlı, onu başa düşən bir həyat yoldaşı, uşaqları, bəli, ya da öz atası, anası, bu münasibətlər artıq yolunda olanda, belə deyim, böyük özünü yalnız hiss eləmir. Bu zamanda bu adaptasiya prosesini uğurla başa çatdırır, intihara yönəlmir. Deməli, statistika göstərir ki, kişilər qadınlara nisbətdən 4 dəfə daha çox intihar edirlər, ancaq qadınlar 2-3 dəfə intiharı yenidən cəhd edirlər. Yəni, bir dəfə etdim, alınmadı, bir də edirlər. Bunun səbəbi nədir? Nəyə görə? Özə hətta belə bir deməli, dəqiq məlumat da var ki, kişilərin intihar cəhdləri dəqiq uğurlu alınır, nəinki qadınlara nisbətdən. Sadəcə olaraq qadınlar bunu dəfələrlə edirlər. Bəli, bu çox doğru qeyd etdiniz. Bu, hətta kişilər, qadınlar yetkin yaşda olanlara aid deyil. Lap uşaqlığa da ensək, məsələn, 9-10 yaşından yuxarı oğlan uşaqları 75% belə deyim, intihar cəhdində uğurlu olur, belə deyim, intiharları baş tutur. Amma bu, biraz qadın və kişinin, belə deyim, beyninin çalışma funksiyalarının fərqli olmağından, necə deyim, həyata baxışından,
yaşından da asılıdır. Bəli. Məsələn, qız uşaqları, qadınlar daha çox problemi həll etməyə cəhd edirlər. Bir yol olmadısa digər yolları düşünürlər. Amma oğlanlar elə deyil. Oğlanlar kişilər daha çox ümidsizliyə qapılırlar. Yəni biraz psixoloji cəhətdən qadınlar daha güclü olur. Kişilər daha biraz zəif olur. Onlara dəstək, xüsusən oğlan uşaqlarına, hər şeyin təməli uşaqlıqda qoyulur. Onlara sağlam özgüvən hissi, özünə inam hissi, problemlərlə effektli həll etmə yollarını öyrətmə, bu kimi şeylərlə onu yetkinliyinə hazırlamaq lazımdır ki, artıq ən xırda problemdə belə özünü öldürməklə problemdən yəni bu çıxış yolu deyil kimi ona beyninə yeritmək lazımdır. Bəli. Nərgiz xanım, bəs intihara cəhd etməyə hazırlaşan insanlarda, yəni bugün yuxudan qalxdım və özümü öldürəcəm kimi bir şey deyil. Onu əvvəlcədən sanki planlaşdırırsan, düşünürsən, bu cür insanların özünü davranış qaydası, yəni necə olurlar, hərəkətləri, psixoloji durumlar, yəni mən öz adıma deyim, qıraqdan baxanda necə bilim ki, qarşımdakı buna hazırlaşır, buna cəhd edir və onun fikrindən yayındırım. Daşındırım ki, bu hərəkət etmə, heç də dünyanın sonu deyil, hər şey yaxşı olacaq, bax belə. İntihar barəsində belə deyim, əvvəlcə ondan danışmaq istəyirəm. Doğru bildiyimiz yanlışlar var. Məsələn, bunlardan biri nədir? Deyirlər ki, bəs intihar sözünü, intihardan çox danışan insanlar intihar etmirlər. Bu tamamilə yanlış bir fikirdir. İntihara cəhd edən insan bunu uzun bir vaxt dəfələrlə müxtəlif şəkillərdə dilə gətirir. Nədir? Məsələn, bunu sizə açıqlayacağım. O, az öncə dediyim kateqoriyalarda intiharla təhdid fərqli şeydir. İntiharla bağlı siqnallar fərqlidir. Bunu necə ayırə bilərik? Məsələn, bir insan davamlı olaraq intihar edəcəm, onda görəcəksiniz gününüzü. Görün, mənim yoxluğumda siz nə edəcəksiniz deyirsə, bu həqiqi intihar eləmək istəyən deyildir. Bunlar, bəs həqiqi intihar eləmək istəyənlər necə mesaj verir? Məsələn, artıq yorulmuşam, bezmişəm. Bu, qısa siqnallar, bəli. Üç uşağı bilmirəm necə dolandırım, bilmirəm onların artıq gələcəyi necə olacaq. İmtihanda uğursuz olsam, atam anamın başını aşağı eləyəcəm. Onlar mənə görə biabr olacaq. Atamın anamın mənə xərclədiyi pullar boşa gedəcək. Bu şəkildə qısa-qısa siqnallar verilər. Bir də xüsusən gənclərdə və uşaqlarda ya həddindən artıq agresiv olurlar, yəni döyməyə, qarşındakini fiziki ya da sözlə, şiddətlə incitməyə meyilli olurlar, ya da içə qapanıq olurlar, asosial olurlar. Yəni, nə məktəbdə, nə məhəllədə, nə evdə sosial fəaliyyətlərə o qədər də qoşulmurlar. Bir də, intiharla bağlı doğru bildiyimiz yanlışlardan biri də odur ki, intihar, İlk intihar cəhdindən sonra intihar krizi tamamilə keçmiş olur. Bu, belə deyil. İlk intihar cəhdi uğursuz olanda, ilk 3 ay ərzində, uğursuz cəhddən 3 ay ərzində daim onu həyata keçirmək ehtimalı çox böyükdür. Yəni, bunu yenidən düşünür. Bəli, yenidən. Yəni, 3 ay ərzində onun yaxınları qətiyyən gözdən onu buraxmamalıdır. Psixoloji vəziyyətindən maraqlanmalıdırlar. Əgər ailə üzvləri psixoloji dəstək göstərə bilmirsə, bunun öz profesionalları var. Psixoloqlar var, xüsusən krizlə çalışan psixoloqlar var, ya da psixiatrlar da var. Psixiatrlara yönləndirmək lazımdır. İntihar problemindən çıxış yolu sayıla bilər? Problemi həll etməyin strategiyaları, yolları var. Birinci yolu problemin üzərinə gedib onu həll etmək. İkinci yol, donmaq, yəni heç bir şəkildə problemə reaksiya verməmək. Üçüncü isə problemdən qaçmaq.
Problemdən qaçmaq effektsiz problemi effektsiz həll etmə yollarından biridir. Yoludur və buna intihar etmə, boşanmalar da daxildir. Təbii ki, problemdən belə deyim, qaçmaqla onu effektli həll etmək mümkün deyil. Məsələn, borcu olduğu üçün intihar edən şəxs belə düşünür ki, artıq canını qurtardı, amma bu biraz egoist bir düşüncə tərzi davranış olur. Yəni, o borcunu o özü ödəməsə də ailəsinin üzərinə artıq bir yük olur. Yəni, təbii ki, bu effektsiz problemi həll etmə yoludur. Yəni, bu cür vəziyyətdə olan insanlar psixoloqlara müraciət etməli. Psixiatrlara da. Bunların fərqi nədir bəs? Yəni, bəzən insanlar yanlış bilirlər ki, bunların fərqi nə olduğunu bilmirlər. Məsələn, mənim kimi. Nədir bunların əsas fərqi? İlk öncə psixiatr 6 il tibb təhsili olduqdan sonra psixiatriya sahəsində uzmanlaşmış, professionallaşmış bir mütəxəssisdir. Tibb təhsili olduğuna görə psixiatrın resept yazmaq ixtiyarı vardır. Psixiatr ən çox ruhi əsəbi xəstələrin dispanserləri, ağır vakallarla, psixozlarla, ruhi əsəbi xəstələrlə, məsələn, şizofrenlərlə, ağır şəxsiyyət pozğunluqları ilə məşğul olur. Hansı ki, bunların müalicəsində, belə deyim, dərman müalicəsi mütləqdir. Bunlar təbii ki, klinik psixoloqla bir yerdə psixoterapiya da aparılır. Amma dərman müalicəsiz bu mümkün deyil. Psixoloq konsultant, məsələn, normal ruhi sağlamlığı yerində olan insanların gündəlik həyatda adaptasiya ilə bağlı qarşılaşdığı problemlərin həll olunmasında onlara kömək edir. Bu nə ola bilər? Məsələn, ailə daxili anlaşılmazlıqlar, imtahan stresi, işdə stres, yeniyetməlik dövründə qarşılaşılan bir çox problemlər, uşaqlıq dövründə qarşılaşılan problemlər, yaşlılıqda, qocalıqda, yəni bu da həyatımızın belə deyim önəmli dönəmlərindən biridir. Hətta bu dönəmdə gənclikdən yaşlılığa keçid bir dönəmi var. Çox da qadınlarınki bilinir menopoz. Məsələn, bu təkcə qadınlarda olmur. Kişilərdə də bu dönəm andropozdur. Yəni burada da bədən belə deyim yaşadığı fizioloji dəyişikliklərə adaptasiya olmaqda eynən yeniyetməlikdəki kimi çətinliklər çəkir. Psixoloji problemlər yaşayır və bu kimi problemlərdə ancaq psixoloq, belə deyim, kömək ola bilər. Hansı növ psixiatrlarda, hansı ki psixoterapiya, belə deyim, təhsili olan, bu kurslardan keçən psixiatrlarda bununla məşğul ola bilər. Amma psixiatrın ən əsas özəlliyi psixopatologiya ilə, psixozlarla, belə deyim, dərman müalicəsinə mütləq ehtiyacı olan xəstələrlə məşğul olmaqdır. Bəzən adi vətəndaşlarla görüşəndə onlar bizi, yəni jurnalistləri çox günahlandırırlar ki, sanki məsələn intiharı biz yayırıq, insanlara təlqin edirik. Səbəb də bunu göstərirlər ki, çox informasiya verirsiniz. Ya mətbuatda, ya televizorda, radioda, sanki hər saat başı da olmasa, hər gün intihar hadisəsi ilə bağlı bir xəbər yayırıq. Və deyirlər ki, bunun yayılmasına daha çox səbəb sizsiniz. Sanki insanlara biz intihara cəhd etmənin yeni metodlarını öyrədirik. Tutalım ki, bugün bir nəfər özünü atıb öldürdü və yaxud da yandırdı, zəhər içdi və yaxud da ki, özünü asdı. Sanki insanlara özünü intihar etmək üçün yeni-yeni metodlar öyrədirik. Yəni, bu bizim səhvimiz ucbatından da ola bilərmi? Yəni, biz də mi günahkarıq insanlar özünü intihar etməsində? İnsanlar, belə deyim, bu mövzuda narahat olmaqda biraz haqlılar. Çünki bəzi media danılmazdı bugün, belə deyim, təkcə intihar deyil, bir çox informasiyanın yayılmasında, təbliğ olunmasında medianın rolu danılmazdı. Məsələn, media qurumları, belə deyim, bəzi tədbirlər görərək bunun qarşısını ala bilərlər. Məsələn, yəni, verməyəmi bunları efirə? Xeyr, deyil. Amma bunun fərqli üsullarla çatdırmaq olar. Məsələn, intihar xəbərini qəzetlər heç bir zaman ilk belə səhifədə verməməlidir. Məsələn, intiharla bağlı
o fotolar. Xatırlayırsınızmı? Bir ara Səddam Hüseynin edam olunması videoları internetdə, televiziyalarda geniş yayıldıqdan sonra 11-20 yaş arası gənclər, yeniyetmələr buna təşəbbüs eləmişdilər. İntihar halları belə deyim, kütləvi şəkildə yayılmışdı. Yəni bu görüntülər də belə deyim, bir növ insanlara şüuraltı olaraq şüuraltı yeridilir. Şüuraltına yer eləyir. Və danılmazdır ki, bizim hisslərimiz, duyğularımız şüuraltında toplanmışdı. Bizim şəxsiyyətimizin formalaşması, davranış şəkillərimiz, düşüncələrimiz də şüuraltı ilə birbaşa bağlıdır. Yəni şüuraltının rolu danılmazdır. Yəni bu şəkildə şüuraltı mesajlarla insanların ağlına yer edə bilir. Bu mövzuda diqqətli ola bilərlər. Daha belə deyim, ən xırda detalları, məsələn, hansı üsuldan özünü öldürdü bu üsulları. Məsələn, yəni qeyd etmək ki, necə özünü bəli, öldürdü. Sadəcə olaraq özünə qəsd etdi kimi belə bəli, informasiya verir. Bir də ən çox, məsələn, bu ərazidə intihar daha çoxaldı, belə deyim, intiharın sayı daha çoxdur filan ərazidə. Konkret ərazilər, bölgələr, məsələn, göstərilməməlidir. Belə deyim də, bir şey kimi, necə infeksiya yayılır, o daha da bu düşüncələr də belə deyim, infeksiya kimi rahatlıqla yayıla bilir. Bəli. Aydındır. Nərgiz xanım, sonda xahiş edirəm, publikamıza çatdıraq, ümumiyyətlə intihardan necə yayınaq, ümumiyyətlə bunu ağlımıza belə gətirmək, bu ki, yeganə çıxış yolu deyil. Bəli. İntiharların qarşısını almaq üçün valideynlər körpəliyindən uşaqda sevgini, şəfqəti, qayğını əskik eləməməlidir. Daim ona hörmət elədiyini, ta balaca uşaq, 2-3 yaşında uşağa belə hörmət elədiyini bədən diliyindən belə deyim, hiss etdirməlidir. Məsələn, bu necə ola bilər? Balaca 11 yaşından aşağı uşaqlarla danışıq üsulları vardır. Onu ya əyilib onun boy hizasında olmaq, ya da onu qaldırıb, eyni gözlərinin içinə baxaraq, mən sənə güvənirəm, mən sənə inanıram. Daim bu şəkildə sözlərlə sevgisini, inamını hiss elətdirməlidir. Məsələn, gənclərlə, yeniyetmələrlə onların olduğu inkişaf mərhələsini anlamağa çalışmalıdır. Onun düşdüyü qarışıqlıqdan çıxmağına yol göstərməlidir. Gənclərlə, məsələn, gənc artıq öz işini, həyat yolunu seçir. Amma bu işdə yeni olduğu üçün bir çox qarşılaşdığı problemlər olur. Buna ailə üzvləri, işlədiyi yerdə ondan daha təcrübəli mütəxəssislər qarşılaşdığı problemlərlə belə deyim, maraqlana bilər, ona çıxış yolları göstərə bilər, uyğun bir dildə tənqid etmədən, günahlandırmadan, günahkarlıq hissini onda yaratmadan belə deyim, kömək edə bilər. Mən sizə bir fakt deyəcəm. 1965-ci ildə Amerikada Berkeley Universitetində həmən il belə deyim, sərbəst danışma ili elan olunmuşdu. Bu nə demək idi? Həmən ili tələbələr öz istədikləri mövzularda sərbəst şəkildə, istədikləri şəkildə müzakirə edə bilər, danışa bilərdilər. Və istatistiklər göstərir ki, həmən il intihar, belə deyim, cəhdləri olsun, intihar hadisəsi olsun, heç qeydə alınmamışdı. Halbuki ondan əvvəlki illərdə kütləvi şəkildə gənclər arasında intihar, belə deyim, hadisələri qeydə alınmışdı. Yəni, gənclərin sözləri kəsilməməlidir, onlar dinlənməlidir, onları böyüklər anlamağa çalışmalıdır. Şans verilməlidir. Şans verilməlidir. Yetkinlər necə olmalıdır? Yetkin artıq ailə daxilində həyat yoldaşları bir-birlərinə güzəşt etməlidir. Bir-birlərini arada oturub qarşılıqlı söhbətlər eləməlidirlər. İşdən baş ayırıb bir-birlərini anlamağa çalışmalıdırlar. Çətinlikdə bir-birlərinə dəstək olmalıdırlar. Uşaqları ilə belə deyim, sağlam ailə bağlarını daha da gücləndirməyə meyil etməlidirlər. Qocalar da necə ola bilər? Qocalara da gənclər onların yararsız olduğudur. Artıq işə yaramaz olduqlarını hiss etdirməməlidirlər. Onlara hətta keçmiş uğurlarını belə deyim, yada salıb, onlarla necə fəxr etdiklərini dilə gətirməlidirlər. Onlara vaxt ayırmalıdırlar. Məsələn, qocalar evinə atılmış
qocalarda daha çox bu hallar görünür. Niyə? Yalnızlıq hissindən, atılmışlıq hissindən. Onlara, belə deyim, diqqət və qayğı daha da çoxaldırmalıdır. Çünki unutmamalıyıq ki, biz də bir gün qocalacaq, biz də bir gün bunları yaşayacaq. Bax, belə hörmətli tamaşaçılar, bugün biz intihara cəhd edən insanların fiziyoloji və psixoloji durumundan danışdıq. Qonağımız Uğur İnkişaf Mərkəzinin psixoloqu Nərgiz Qaravəliyeva idi. Bugünlük bizdən bu qədər. Növbəti görüşlərə qədər. Sağ olun.